Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Bugün sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində firma təqdim edəcəm. Firma 50 sotun içindədir. Hazırda da işlək vəziyyətdədir. 275 baş iri buynuzlu heyvanı və 1000 baş xırda buynuzlu heyvan saxlanılır. Firmanın həyətində İki otaqlı evi, yəni qalmaq üçün hər bir şəraiti var. Sənədi kupçadır. Qazı, suyu, ışığı, bütün kommunalları var. Həyətində gördüyünüz kimi iki otaqlı evi var. Qiyməti 280 min manatdır. Həyətində 600 kvadratlıq və 300 kvadratlıq fermaları ayrı-ayrılıqda gördüyünüz kimi bölünüb mövcuddur. Əlavə məlumat üçün buyurub zəng edib məlumat ala bilərsiniz. İçərilərini tabi bir çəkmədim. Videodan da gördüyünüz kimi, yəni ferm olduğuna görə məsləhət heç bilmədim evin içərisini çəkmək. Amma kim istəyərsə şəkillərini göndərərəm, baxar. Bir daha qeyd edirəm, 50 sotdur və hazırda da işlək vəziyyətdədir. Əlavə məlumat üçün aşağıdakı nömrə ilə əlaqə saxlayın. Qiymətini bir daha qeyd edirəm, 280 min manat. Real alacağı qiymətdə indirim olacaq. Çox təcili satılır. Firmanın aparatları da var. Yem doğrayanı. Bir çox aparatları var ki, firmada lazım olan aparatlardır. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm. Əlavə məlumat üçün buyurun, zəng edin.